Bir neçə gün əvvəl eşitmişəm ki, indi onların müttəfiqləri Ermənistan ordusunu yenə də canlandırmaq istəyirlər. Onları modernləşdirmək istəyirlər. Nəyə görə? Kimə qarşı? Oxu24.com-un məlumatına görə bunu Prezident İlham Əliyev şəhid ailələrin üzvləri və müharibə əlləri ilə görüşdə deyib. Prezident İlham Əliyev bəyan edib ki, müharibə başa çatıb. Əgər kimsə revanşist fikirlərlə yaşayırsa, bax bu yumruğu görəcək. Bu yerindədir və bizim səbrimizi sınamasınlar. Ermənistan ordusu bitdi, yoxdur və olmamalıdır. Belə bir faşist dövlətdə ordu olmamalıdır. Biz heç vaxt imkan vermərik ki, bizim üçün hər hansı bir təhlükə yenidən yaransın. Yaxud da ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlarımız hər hansı bir risk hiss etsinlər. Dövlət başçısı bildirib ki, biz bütün işlərə nəzarət edirik. Biz ordumuzu bundan sonra gücləndirəcəyik. Yeni kontraktlar imzalanıb. Ən müasir silahlar alınır. Artıq onlar gətirilir. Dünyada hansı müasir silah varsa, onlar da artıq kontraktlanıb və Azərbaycana gətiriləcək. Müharibə eyni zamanda ordunun gələcək təkmilləşdirilməsi məsələlərini də üzə çıxarıb. Aparılacaq islahatlar daha da çevik, daha da döyüşkən və döyüş qabiliyyəti yüksək olan ordunun yaranmasına gətirib çıxardacaqdır.